Salam, hörmətli dostlar, hörmətli seçicilər. Mən Razi Nurullayev Quləməlioğlu AXCP Müsavat Bloku tərəfindən 23 saylı Nəsimi Sabail dairəsində deputatlığa alınmış namizədiyəm. İlk öncə mən ümumiyyətlə AXCP Müsavat Blokunun belə deyək ki, fəlsəfəsini açmaq istərdim. Bilirsiniz ki, bu partiyalar ayrı-ayrılıqda artıq 90-cı illərin əvvəllərindən və AXC kimi və 90-cı illərin əvvəllərindən isə partiya kimi fəaliyyət göstərməyə başlayıblar və indiyə qədər də ədalət haqq uğrunda mübarizə aparıblar. Küçələrdə, meydanlarda, həbsxanalarda, amma yenə də onların səsi boğulmayıb, onların səsini boğmağa heç kimin gücü çatmayıb, bu gün də sizin yanınızdadır və bu gün də sizlərin sözünü deməkdədir. Əziz seçicilər, bu gün AXCP Müsavat Bloku heç də şəxsi ambisiyalar ortaya qoyan bir blok deyil. Bu partiyalar birləşərək, məhz güclərini, qüdrətlərini birləşdirərək sizin neçə illərdir eşidilməyən haqq səsinizi eşitdirmək istəyir. Bunun üçün də biz qərara aldıq ki, partiyalar seçki bloku şəklində getməlidir və seçkidən sonra isə bir partiya halında birləşməlidir. Azərbaycanda qüdrətli, yəni Azərbaycan partiyasına alternativ ola biləcək və onlarla bərabər hüquqlu, bərabər seyirdə mübarizə aparacaq bir gücə çevriləcək. Haqq və ədalət AXCP Müsavat Bloku tərəfindədir. Buna görə də mən istərdim ki, siz seçiminizi edən zaman fikirləşəsiniz ki, bugün sizin gələcəyinizi, perspektivinizi hansı partiyalar qoruya bilər. Əziz seçicilər, 23 saylı Nəsimi Sabaya seçki dairəsi şəhərin mərkəz hissəsidir. Və belə hesab etmək olar ki, şəhərin mərkəz hissəsidir, paytaxt şəhəridir və burada bütün insanlar, bütün sakinlər şad, xürrəm və xoşbəxt bir həyat sürürlər. Amma biz baxsaq görərək ki, bu heç də belə deyil. Dəbdəbələr də var, söküntülər də var. Gözəl həyat sürənlər də var, kasıbçılıq burulğanında boğulanlar da var. Və mən ərazini gəzən zaman da bunun şahidi oluram ki, İki mərtəbəli ya bir mərtəbəli sovet vaxtından qalan köhnə uçuq daxmalarda yaşayan insanlar hansı məhrumiyyətlərə düçar olurlar. Məhz kasıb əhali bu ərazidə yaşayır və onun fonunda bir neçə metr kənarda isə dəbdəbəli həyat sürən məmurlar, dəbdəbəli həyat sürən biznesmenlər var. O biznesmenlər ki, onlar da məmurdur. Azərbaycanda azad sahibkarlıq yoxdur. Azad sahibkarlığın inkişafı, azad rəqabətin inkişafı deməkdir. Məhz buna görə də Azərbaycanda biznesmenlər də, bəzən biznesdə sadə vətəndaşlarda ikrar hissi oyadır. Məhz ölkənin inkişafı, şəhərin inkişafı, azad rəqabətli sahibkarlığın xırda biznesin inkişafından keçir. Və azad rəqabət şəklində də hal-hazırda mübarizə aparma mümkün olmadığından bu gün bu səfalətləri biz görməkdəyik. Şəhərin hər tərəfində söküntü işləri gedir və şəhərin mərkəzində yaşayan insanları şəhərdən bir neçə 10 kilometr kənarlara göndərirlər. Və yaxud onların söküntüyə məruz qalmış tikillərini bazar qiymətləri ilə hesablamırlar. Bu pulla hansısa məmurların cibinə axır. Onlar üçün villalar tikilməsinə sərf olunur, bahalı maşınlar alınmasına sərf olunur və onların haqqlaşmış övladlarının şəhərin bağlarında, restoranlarında zəngin bir həyat sürməsinə və bəzən də müəyyən əxlaqsız hərəkətlər etməsinə səbəb olur. Əziz seçicilər, bir neçə kəlmə də əmanətlər barəsində demək istəyirəm. Bilirsiniz ki, bir çox yaşlı insanlar artıq sovet vaxtından 40 yaşından yuxarı belə deyək insanlar əmanətlərini sovet banklarına qoymuşdular. Və bu əmanətlər hələ də qaytarılmayıb. Artıq 15 ildə bunun söhbəti gedir, amma bu insanların bir çoxu həyatını dəyişib və 5 il bundan sonra da keçərsə, artıq demək olar ki, həmin insanların əksəriyyəti dünyasını dəyişmiş olacaqlar. Bununla da məsələ avtomatik həll olunur. Bu, çox bir pis hal olmaqla yanaşı, hesab edirəm ki, bu Azərbaycan
vətəndaşlarına qarşı, əmanət qoymuş insanlarına, sakinlərinə qarşı böyük bir haqsızlıqdır. Və indiyə qədər bu məsələnin həll olunması məhz indiki iqtidarın üzərində qalmaqdadır. Demokratik bir cəmiyyət qurmaq üçün həmin cəmiyyətdə azad insan, azad, şəffaf cəmiyyət olmalıdır. Bugün əgər Azərbaycanda demokratiya inkişafını istəyiriksə, insanların bərabər azadlıq hüququ təmin olunmalıdır. Sərbəst toplaşma haqqı bərqərar olunmalıdır. Və insanlar istədiyi sözü özü deməlidir. İnsanlar, vətəndaşlar məmurdan qorxmamalıdır. Sahə müvəkkili, polislər, məmurlar özlərini xan kimi aparmamalıdır. Bu, böyük bir ədalətsizlikdir və vətəndaşlara qarşı bir vətəndaşlara qorxu hissini yaratmaq və onların öz ədalətini, haqqı, ədalət uğrunda mübarizəsini dayandırmaqdır. Bəzən deyilir ki, Azərbaycan xalqı demokratiya yarada bilməz, Azərbaycan xalqı şərq mentalitetidir. Amma bilirsiniz ki, məhz Azərbaycan şərqdə ilk dəfə böyük bir demokratik cümhuriyyət yaratdı, opera yaratdı, musiqi yaratdı, qəzetçilik gələnəsi qoydu. Onun üçün də bugün də xalq həmin xalqdır, həmin xalq da yenə də Azərbaycanda bərqərar etmək və demokratik şərait yaratmağa layiqdir. Mən bir neçə xarici siyasət məsələlərinə toxunmaq istəyirəm. Bilirsiniz ki, Azərbaycan bugün regionda balanslaşdırmış siyasət yaratmaqdadır. Amma mən hesab edirəm ki, ümumiyyətlə Azərbaycanın xarici siyasətində kifayət qədər problemlər var. Bu problemlər nədən ibarətdir? Bilirsiniz ki, Rusiya 2044-cü ilə kimi Ermənistanla strateji tərəfdaşlıq haqqında, dostluq haqqında müqavilə imzaladı və mən belə hesab edirəm ki, Azərbaycan müəyyən mənada regionda təkləndi. Amma Azərbaycan bugün ən çıxış yolunu Avro-Atlantik strukturlara inteqrasiyada görməlidir. Azərbaycan balanslaşdırmış siyasət yeritməklə yanaşı, eyni zamanda əsas ana xəttini Avropa strukturlarına inteqrasiyada görməlidir. Bugün bu balanslaşdırılmış siyasət Azərbaycanın mövqeyinin beynəlxalq aləmdə dəyişdirilməsinə, imicinin zəiflədilməsinə səbəb olur. Buna görə də bu xarici siyasət eyni zamanda bəlkə də Qarabağın itirilməsinə də səbəb ola bilər. Və biz müxalifət olaraq ümumiyyətlə hər bir danışıqlarda Qarabağda referendumun keçirilməsinin də əleyhinəyik. Çünki Qarabağda referendumun keçirilməsi Qarabağın itirilməsi deməkdir və Azərbaycan xarici siyasətində bu məsələni çox ciddi şəkildə nəzərə almalıdır. Mən bundan başqa demək, həyata keçirilən infrastruktur və böyük layihələrə də bir neçə nəzər salmaq istəyirəm. Böyük körpülər tikilir, abadlıq işləri gedir, amma burada 100 milyonlarla dövlət vəsaiti, büdcə vəsaiti oğurlanmaqdadır. Layihələr şişirdilir, bir neçə dəfə şişirdilir və bunu dünən İctimai TV-də çıxışında da dedim, hətta Almanya Bundestagı xarici əlaqələr siyasətinin rəhbəri Mikhail Leding də Azərbaycanda səfərdə olan zaman dedi ki, Almaniyada 1 milyona başa gələn 1 kilometr yolu Azərbaycanda 15 milyona tikirlər. Bu, böyük büdcə vəsaitinin oğurlanması deməkdir. Və bu, ayrı-ayrı məmurların ciblərinə axmaqdadır. Və bunun qarşısı çox təcili şəkildə alınmalıdır. Çünki xalq bunu görür. Xalq bunu deməsə də, bunu deməyə bəzən qorxsa da, amma hamı çox gözəl başa düşür ki, burada böyük büdcə vəsaitləri xərclənməkdədir və dağıdılmaqdadır. Amma bu pul, bu neft pulları bütün xalqa məxsusdur. Və neft pullarından bərabər şəkildə bütün xalq istifadə etməlidir. İnsanların təqaüd haqqı, təqaüdləri 85 manatdır. 85 manatla bir ay ərzində dolanmaq olmaz. Amma böyük layihələrə milyardlarla dollar vəsait xərclənir. Və əmək haqlarının artırılmaması onunla izah olunur ki, bu böyük inflyasiya səbəb ola bilər. Amma inflyasiya, böyük layihələr də inflyasiya yaradır. Və ona görə də hesab edirik ki, həmin inflyasiyaların qarşısını müxtəlif metodlar aldığı kimi insanların da əmək haqlarını və pensiyalarını artıraraq həmin yenə də müxtəlif metodlardan istifadə edərək inflyasiyalarına qarşı salmaq olar. Əziz seçicilər, mən sizə müraciət edirəm ki, AXCB müsavat bloku bugün sizin yanınızdadır, bugün sizin hüquqlarınızı qorumaqdadır. Onun üçün seçiminizi edərkən AXCB müsavat blokunu nəzərə alın. Bilin ki, bu blok, bu partiyalar neçə illərdir ki, küçələrdə, meydanlarda sizinlə mübarizə aparır, sizin hüquqlarınızı qoruyur, polis dəyənəyi altında və biz bugün bu mübarizəni parlament tribunasına keçirmək istəyirik. Bunun üçün bizə şərait yaradın, bunun üçün bizə kömək olun və Allah amanında.